Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Sabiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun cinayet işi üzrə məhkəmə istintaqı başa çatıb. Manşet Azın məlumatına görə Bakı Ağır Cinayetlər Məhkəməsində hakim Faiq Gəniyevin sədirliyi ilə keçirilən iclasda prokuror ittiham nitqi ilə çıxış edib. Prokuror Səlim Müslümovun vəzifə səlahiyyətindən sui istifadə etməkdə, mənimsəmədə və rüşvət almaqda təqsirli bilinməklə 13 il həbs cəzası təyin edilməsini, lakin dəymiş ziyanın əksər hissəsini ödənilməsi ilə bağlı cəzanın şərti hesab edilməsini tələb edib. Məhkəmə müşavirindən sonra hökmü elan edib. Hökmə əsasən Səlim Müslümov ittiham edildiyi maddələrlə təqsirli bilinib. Məhkəmə ona 11 il azadlıqdan məhrum etmə cəzası təyin edib. Təyin edilmiş cəza 5 il sınaq müddəti seçməklə şərti hesab edilib.